Bizim üçün 25 il yüzlərlə uşağın məktəb qapısından ilk dəfə içəri girərkən yaşadığı həyəcan deməkdir. Bizim üçün 25 il həmin həyəcanın arxasında məsuliyyət daşımaq, yüzlərlə şagirdin həyat yoluna istiqamət vermək deməkdir. Bizim üçün 25 il minlərlə valideynin övladını bizə əmanət edərkən göstərdiyi güvən deməkdir. Bizim üçün 25 il hər bir şagirdin potensialını sistemli şəkildə inkişaf etdirmək, akademik nəticə ilə yanaşı xarakter formalaşdırmaq, dəyərləri ilə fərqlənən, məsuliyyətli və düşünən liderlər yetişdirmək deməkdir. Bizim üçün 25 il yüzlərlə gənci dünyanın dörd bir yanına, universitet həyatına yola salmaq deməkdir. Bizim üçün 25 il artıq müstəqil həyata atılan, cəmiyyətin müxtəlif sahələrində öz bəhrəsini verən məzunlar deməkdir. Bizim üçün 25 il təkcə məzunlar yox, yüzlərlə ailənin, müəllimlərin və tərəfdaşların bir araya gəldiyi güclü bir icma deməkdir. Bizim üçün 25 il getdiyimiz yollardan çox açdığımız yollar deməkdir. 25 il bizim üçün uğurlu bir təhsil yoludur və bu yol davam edir. 25 ildir birlikdə xoşbəxt gələcəyə gedən yolda.